Heç bir şey gözləntim yoxdur. Mən bundan qabaq bu gözləntim olub, nə indi, nə sonra nəsə gözləmirəm. Məncə deputatlar çox, təzə deputatlar gəlsə çox şey dəyişməyəcək, çünki hər il görürük də eyni şeylər baş verir. Amma demək istəyirəm ki, deputatlar gənclərin səsinə səs versin, tələbələrə kömək olsun, gənclərə kömək olsun. Görüləndi, əvvəlki deputatlar seçildi də, nəfərq olacaq, əvvəlki kimi. Bu, universitetdə daha çox ödənişsiz yerlərin artırılması və s. belə. Heç nəmə. Heç. Orada kimi tanıyıram ki? Gözləyirəm hər şeyin yaxşısını, ümid edirəm hər şey yaxşı olacaq. Xalqımız üçün, dövlətimiz üçün, millətimiz üçün əllərindən gələni eləyəcəklər. Ümid edirəm yaxşı olacaq. Gündəlik tələbatlar insanların rifahı üçün çalışsalar laf yaxşı olar. Mən onları tanımıram, onlardan da işim yoxdur.